Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bugün mən meyvəli yuxa tortu hazırlayacağım və bunu sizinlə paylaşacağım. Bunun üçün mən 3 yumurtanı bir qazanın içərisinə alıram, 1 stəkan şəkər əlavə edirəm və 100 qram yağ əlavə edirəm. Sonra bura 3 xörək qaşığı bal, əgər balınız yoxdursa, şəffaf mürəbbə məti əlavə edə bilərsiniz. Başqa bir qazanda suyu qaynadaraq buxar hamamında bu qarışığı qarışdıra-qarışdıra yağın əriməsini gözləyirik. Qarışıq qaynar hala gəlir və biraz ağarır. Bu zaman biz onu su hamamından götürürük və bir çay qaşığı soda əlavə edirik və üzərinə alma sirkəsi və yaxud da üzüm sirkəsi əlavə edib sodanı sirkədə öldürürük. Sonra bunu qarışdırırıq. Və sonra bura az-az un əlavə edirik. Vanili də ona qarışdırırıq. Onu yavaş-yavaş qarışdıra-qarışdıra əlavə edirik. Bu tortun xəmirini yoğurmuram, mən qarışıqla qarışdırıram. Dörd stəkan un apardı. Onu bura az-az əlavə edirəm, qarışdıra-qarışdıra və xəmirin qıvamını o zaman bilirəm ki, xəmirə barmağımı batırdıqda barmağım xəmirə yapışmır. Qaşıqla yaxşı-yaxşı qarışdırıram. Tam 4 stəkan unu bura əlavə elədim. Xəmirim qatı hala gəlir yavaş-yavaş. Artıq hazır olmağa başlayır. Xəmirim hazırdır, artıq barmağıma yapışmır. Bu qıvamdadır. Xəmiri 20 dəqiqə və yaxud yarım saat dondurmada gözlədirəm. Yarım saat keçdi və xəmirimi dondurmadan çıxartdım. İndi kündələrə ayırıram. Xəmirimi 10 bərabər hissəyə bölərək kündələdim və bir qabın içərisinə yığışdıraraq 10 dəqiqə yüzlədirəm. Xəmir özünü tutduqdan sonra yuxaları bir-bir yayaraq öncədən qızdırılmış sobada bir-bir bişirirəm.
Yuxalarım hamısı bişdi, hazır oldu. İndi keçirəm kremi hazırlamağa. Krem üçün 1 stəkan şəkərin üzərinə 2 stəkan yarım süd əlavə edirəm. Xörək qaşığı un, 1 xörək qaşığı qarğıdalı nişastası əlavə edib yaxşı-yaxşı qarışdırırıq. Həmin qarışığı qazın üzərində dovğa kimi bulaya-bulaya qatlaşana qədər bişirirəm. Qarışığın mühəlləbi halına gəldi. Altını keçirdirəm və qazın üzərindən götürürəm və vanil əlavə edirəm. Və soyumaq üçün bir qaba yayıram. Bu qarışığın üzərinə bir banka qatılaşdırılmış süd əlavə edirəm. Və 300 qram yağı az-az bu qarışığın üzərinə əlavə eləyərək mikser vasitəsilə krem halına gələnə də qarışdırıq. Artıq kremin hazır olur. Bir yuxaların arasına yayaraq, yuxaları üst-üstə yığıb, kənarlarını yumru dairə formasında səliqəli bir şəkildə kəsirəm və üzərini kremləyərək bəzəməyə başlayıram. Çiyələk mövsüm olduğu üçün mən tortun üzərini çiyələklə bəzədim. Əziz izləyicilər, siz ürəyiniz istəyən kimi bəzək vura bilərsiniz. İstəsəniz ovuntuyla, şokoladla və necə ürəyiniz istəsə o cür bəzəyə bilərsiniz. İzlədiyiniz üçün sizə təşəkkür edirəm. Nuş olsun dostlar.